Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Qarabağın daş yaddaşı. Qafqazın Hiroşimasında azan səsi. Və tarixi ədalətin bərpası. Ağdam Cümə Məscidindən reportajımız var. Yeni dərs ilində yeni məktəblər, Saatlı və Mişlidə şagirdlərin yeni sinif otağı həyəcanı. Bugünkü sevincimi dilə belə gətirə bilmirəm. Sahələrdə üzüm və fındıq yığımına başlanılıb. Bəs məhsuldarlıq necədir? Balakəndə əməliyyat. Dağlıq ərazilərdə 3 narkotik plantasiyası aşkar edildi. Silahlar da götürüldü. İndi isə təfərrüatıyla. Düşmən işğalı dövründə talan edilən, dağıdılan, hətta təhqir olunan abidələrimizdən biri də Ağdam Cümə Məscididir. Məscid həm də 1-ci Qarabağ müharibəsinin şahididir. Həmin dövrdə cəbhədə şəhid olanlar əvvəlcə bu məscidə gətirilərdi. İşğaldan azad edildikdən sonra isə qısa müddətdə abidə bərpa olundu, həyata qaytarıldı. Ulu öndər Heydər Əliyevin də məscidlə bağlı xatirələri var. Özü də həm kövrək, həm də unudulmaz. Əməkdaşlarımız bu barədə reportaj hazırlayıblar. Birlikdə izləyək. Ağdam Cümə Məscidi 1868-1870-ci illərdə tikilib. Memarı Kərbəlayı Səfixan Qarabağidir. Məscidin binası daşdan, minarələri kərpişdən hörülüb. Bu unikal memarlıq nümunəsi ibadət yeri ilə yanaşı həm də elm ocağı olub. Qirayətxanalar, kitabxanalar olmuşdu. O dövrün din xadimləri deməli, tədrislə məşğul olmuşdular. Yəni, bu Qarabağ əhalisinin 18-ci əsr, 19-cu əsr görkəmli nümayəndələrinin əksəriyyəti Qarabağda olan məscidlərin nəzdində fəaliyyət göstərən mədrəsələrdə və yaxud da məscidlərin özlərində təhsillərini almışdı. Ağdam məscidi haqqında maraqlı faktlar çoxdur. Sovetlər dönəmində təyinatı üzrə fəaliyyətini icazə verilən 18 məsciddən biri olub. Birinci Qarabağ savaşında isə məscid ən ağır günlərini yaşayıb. Həmin vaxt şəhidlərimiz bura gətirilirdi. Yaxınını, itkinini, şəhidini axtaran hər kəs məscidi üst tuturdu. Məscid həm də Xocalı soyqırımının şahididir. Dövrə mən yadıma düşəndə o səhnəni heç bir dilə gətirmək mümkün deyil də. Üzünü cırıb yerə qoyan analar, saçın yolanlar, midin gətirənlər, yanmış insana gətirərdilər. Burada məscidin ətrafında yuyardıq, hazırlayardıq. Hətta molla çatışmamazlığı vardı. Ən ağır dövrlərdir. Burada mağar quruldu. 40 gün mağar burada sökülmədi də. Ermənistanın işğalı dövründə Ağdam məscidi də talanır, qarət edilir, yandırılır və təhqir olunur. Ancaq tikili ayaqda qalır. Çünki tarixi ədalət gec-tez bərqərar olacaqdır və bərqərar olur da, məscidin əvvəlki əzəməti özünə qaytarılır. Ulu Öndər Heydər Əliyevin Ağdam Cümə Məscidi ilə bağlı kövrək xatirələr var. Abidədən qopan bir daş parçası ümumilli liderimizə çatdırılanda həyatının ən çətin günlərindən birini yaşamışdı. Ağdam Cümə Məscidində tarixi əhəmiyyət kəsb edən nümunələr də qorunur. Tarix 2000-ci il, may ayının 9-u Amerika Dövlət Departamentinin xüsusi nümayəndəsi Ulu Öndərimiz Heydər Əliyevə Ağdam Cümə Məscidindən gətirdiyi daş parçasını təqdim edir. Tam 24 il sonra elə Ulu Öndərin adını daşıyan fond Ağdam Cümə Məscidini bərpa edərək yenidən həyata qaytarır və həmin daş da məscidə geri dönür. Tarixi, dini abidələrimizə xüsusi diqqət göstərən Müzəffər Ali Başkomandan İlham Əliyev isə ziyarəti zamanı Ağdam məscidinə Məkkədən gətirdiyi Qurani kərimi bağışlayır. Cümə məscidi Heydər Əliyev fondu tərəfindən bərpa olunur, yenidən həyata qaytarılır. Ağdam məscidi üslubuna görə həm də Qarabağın memarlıq pasportu hesabı olunur. Həmçinin bunun fonunda məscidin döşəməsinə sərilən bu biri-birini təkrarlamayan əl işi, göz nuru bu nümunələr Qarabağ xalçaçılıq məktəbinə aiddir.
Bugün məscidə gələn yerli və əcnəbi qonaqlar abidəni ziyarət etməklə yanaşı, tarixi Qarabağ xalçalarını da görmə imkanı əldə edirlər. Qarabağ xalçaçılıq məktəbi istehsal elədiyi xalçaların sayəsində dünyada məşhurlaşmış bölgədir. Xüsusilə Qarabağ xalçaçılığının inkişafı, belə deyək də, tarixinə nəzər salsaq, Sasanilər dövründə, hətta 6-8-ci əsrlərdə Qarabağ xalçaları haqqında məlumat var. Və onun gözəlliyi Qarabağ xalçalarının naxışlarında, ornamentlərində, ilmələrində, rəng çalarlarındadır. Ağdam Cümə Məscidi Ermənistanın işğalının və vandalizminin silinməz izidir. Ancaq başına gətirilən bütün faciələrə, talan və dağıntılara baxmayaraq, xalqımız, dövlətimiz əzəli torpaqlarına sahib çıxdığı kimi tarixi abidəsini də qorudu, bərpa etdi, həyata qaytardı. Bugün Ağdam Məscidində namaz qılınır, azan səslənir. Elnur Tofiq, Elmin İspəndiyarov, Mümtaz Xəlilzadə, ASTV Xəbər. Təhsil sahəsinin inkişafını fəaliyyətinin prioritet istiqamətlərindən biri elan edən Heydər Əliyev Fondu yeniləşən Azərbaycana yeni məktəb. Təhsilə dəstək kimi proqramlarının icrası ilə Azərbaycan təhsilinə öz dəstəyini davam etdirir. Bu ildə fond tərəfindən daha bir neçə məktəb binası yenidən tikilərək istifadəyə verilib. Hər birində də tədris üçün yüksək səviyyəli şərait yaradılıb. İmişli rayonu Aranlı kənd bir sayı tam orta məktəbinin 1972-ci ildə tikilən binası artıq istifadəyə yararsız vəziyyətə düşdüyündən yenisi inşa olunub. Heydər Əliyev fondunun dəstəyi ilə tikilən 3 mərtəbəli məktəb binası 624 şagird yerliyi olmaqla 4 korpusdan ibarətdir. Sinif otaqları, laboratoriyalar, informatika, hərbi təlim, tibb, əmək təlim otaqları, kitabxana, yeməkxana, akt və idman zalları, zəruri mebel, avadanlıq və əyani vəsaitlərlə tam təchiz edilib. Məktəbin həyət yanı ərazisi də abadlaşdırılıb, açıq idman meydançası da yaradılıb. Bugünkü sevincimi dilə belə gətirə bilmirəm, çox sevincliyəm. Çünki biz köhnə məktəbdə təhsil almışıq, inanın bu çox çətin olub. Bu mənim üçün bir sevincdir ki, mən artıq 2024-dən başlayaraq yəni yeni məktəbdə təhsil alacağım. 624 şagird yerli 3 mərtəbəli yeni məktəb binası inşa verildi. Bax, bugünkü ildə 17 sentyabr 2024-cü həmin məktəbin açılışıdır. Yeni məktəbin açılışı, ondan sonra yeni qədəmlər, sonra yeni uğurlar bizi gözləyir. Bu hədəflər uğrunda biz mübarizə aparacaq. Heydər Əliyev fondunun dəstəyi ilə daha bir məktəb binası Saatlı rayonunda inşa olunub. Ömər Faiq Nəmənzadə adına Günəşli kənd İmumi Orta Məktəbinin binası 1994-cü ildə ibtidai məktəb üçün tikildiyindən hazırki tələbləri qarşılaya bilmirdi. Ona görə də 360 şagird yerli yeni məktəb binası tikilərək istifadəyə verilib. Bugün bizim sevincimizin həddi-hüdudu yoxdur. Çünki bizi o birisi məktəbimiz çox qəzalı idi, şagirdlərimiz çox çətin şəraitlərdə dərs keçirdik biz o məktəbdə. Yeni məktəb binası 3 mərtəbəlidir və 4 korpusdan ibarətdir. Burada tədris prosesinin yüksək səviyyədə təşkili üçün hər cür şərait yaradılıb. Sinif otaqlarında fizika, kimya, biologiya laboratoriyaları, informatika, hərbi təlim, tibb otaqları, kitabxana şagirdlərinin ixtiyarına verilib. Onlar həm qapalı zalda, həm də açıq idman meydançasında idmanla məşğul ola biləcəklər. Yaxşı şəraitimiz yox idi. İndi bizə yeni məktəb tikdilər və inşallah biz bu məktəbdə yaxşı oxuyacaq, yaxşı nəticələr əldə eləyəcək. Son illərdə ölkəmizdə 4000-ə qədər məktəb binası yenidən tikilib, yaxud mövcud binalar əsaslı təmir olunub. Heydər Əliyev fondu da yeniləşən Azərbaycana yeni məktəb layihəsi ilə təhsilin inkişafına töhfəsini verib. Elnur Ələkbərov, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Ucarda yol nəqliyyat hadisəsi baş verib, Bakı-Qazax magistralında hərəkətdə olan yük maşını idarə etmədən çıxaraq aşıb və yol kənarında dayanan minik avtomobilinə çırpılıb. Hadisə zamanı minik avtomobilinin sürücüsü Xıdır Ömərov həlak olub, daha 2 nəfər xəsarət alıb, faktla bağlı araşdırma aparılır.
Balakəndə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan, eləcə də odlu silah sursat saxlayan şəxslərə qarşı əməliyyat keçirilib. Dağlıq ərazilərdə 3 narkotik plantasiyası aşkar edilib, 5 nəfər saxlanılıb. Onlardan 290 ədəd çətənək yolu, Kalaşnikov avtomatı, daraq, patronlar və ov tüfəngləri götürülüb. Saxlanılan şəxslər narkotik tərkibli bitkiləri qazanc əldə etmək məqsədi ilə əkdiklərini bildiriblər. Faktlarla bağlı cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir. Samuqda üzüm yığımına başlanılıb, rayonda həm xarici, həm də yerli sortlar becərilib. Əsasən, texniki üzüm sortlarına üstünlük verilib, bu il məhsuldarlıq da yüksəkdir. Ümumiyyətlə isə Samuqda yetişən üzümdən yüksək keyfiyyətli şərab da hazırlanır. Daha ətraflı növbəti sujetdə. Bu il havaların qeyri-sabit eləcə də yağmurlu keçməsinə baxmayaraq, Samuqun üzüm bağlarında aparılan qabaqlayıcı tədbirlər bol məhsulun təməlini qoyub. Hazırda sahələrdən müxtəlif sortda həm süfrə, eləcə də texniki üzüm sortlarının yığımı həyata keçirilərək bazarlara, eləcə də istehsal sahələrinə daşınması həyata keçirilməkdədir. Bağlarda Təbriz, Red Club, Merlot kimi yüksək keyfiyyətli süfrə üzümü tədarük edilir. Paralel olaraq texniki üzüm sortlarından Bayan Şirə, Mədrəsə, Şirvanşahı, Dəvə Gözü yığılır. Məhsuldarlıq yüksəkdir. Hər gün 30-40 ton üzüm yığır. Hər bir nəfər 700-800 kiloqram üzüm tədarük edirlər. Hər hektardan 7-8 ton üzüm çıxır. Yaxşıdır. Ötən aydan başlayaraq üzüm yığımı sentyabr ayının sonuna qədər davam edəcək. Texniki üzüm sortları Gəncədə fəaliyyət göstərən şərab emalı müəssisələrinə daşınılır. Burada isə bir neçə texnoloji ardıcılıqdan keçən üzüm şirəsi gələn il şərab hazırlanması üçün dincə qoyulur. Bölgəmizin bərəkətli torpaqlarında yetişdirilən texniki üzüm sortları istehsal sahələrinə verilir və bu istehsal sahəsində üzümlər həm palıd, eləcə də paslanmayan dəmir çəlləklərdə istehsal olunur və il ərzində 3000 butulka bu istehsal müəssisəsində şərablar alınaraq həm daxili bazara, eləcə də xarici bazara satışa həyata keçirilməkdədir. Samuqda yetişdirilən üzümdən yüksək keyfiyyətli quru, kəmturş, kəmşirin kimi ağ və qırmızı şərablar hazırlanır. Avropada bizim yerli üzüm sortlarından hazırlanan şərablara daha çox qiymət verilir, daha çox bəyənilir. Yəni onlara tanış olmayan bir məhsul, şərab məhsulu kimi daha çox maraqlı. Bu çəlləklərdə biz brend məhsullarımızı saxlayırıq. 2 il, il yarım emal olunub, stabilləşdirib istehsala veririk. Üzümçülük Samuqda iqtisadiyyatın ən gəlirli sahələrindən biri hesab edilir. Bölgənin əlverişli torpaq iqlim şəraiti bu rayonda keyfiyyətli üzüm yetişdirməyə və ondan əla şərab hazırlamağa imkan verir. Xəliq Qurbanlı, Rəşidə Zülfüqarova, Fuad Quliyev, ASTV Xəbər. Bəs bu il fındıq bağlarında vəziyyət necədir? Məhsul azdır ya boldu? Fındıq əsas ixrac məhsulları sırasında olduğundan bu sual ölkəmizin gəliri baxımından da vacibdir. Artıq yığım başlayıb. Əməkdaşımız Zaqatalada fındıq bağlarında olub. Vəziyyət necədir sualına cavabı elə fındıqlı kəndindən fermerlərdən almağa çalışıb. Adı Fındıqlı kəndi haqqında hər şeyi deyir. Bu kənd Zaqatalada fındıq bağları ilə məşhurdur. Əhalisinin əksəriyyəti bu sahə ilə məşğul olur. Dolanışığını fındıq bağından əldə etdiyi gəlirlə qurur. Ona görə də bağların bu ilki vəziyyəti onları məyus edib. Cari ildə bir neçə dəfə yağan dolu yağışı xüsusilə fındıqçılıq sahəsinə böyük ziyan vurub. Belə ki, sahələrdə ilk yığım olmasına baxmayaraq, fermerlər bildirir ki, məhsuldarlıq 60-70% aşağı düşüb. Fındığın az olması bir yana, qiymətin də ucuz olması vəziyyəti daha da çətinləşdirib. Məhsulumuz demək olar ki, keçən ölkənin 3-də 1-i qədərdir. Belə deyək ki, 300-400 kilo yığılan yerdən 100-150 kilo məhsul götürmək olur. Bu da ki, əsas hava şəraitinin yağmurlu, dolulu keçməliyi ilə əlaqədar məhsuldarlığımız xeyli zəifləyib və
qiyməti də demək olar ki, xərci borcunu ödəmir demək olar ki. Hal-hazırda fındığın qiyməti 3 manat 50 qəpikdir. Belə götürəndə onun altını təmizləmək, biçmək, yığıb yerinə çatdırınca elə o gəlib bizə 2 manata yaxın xərcimiz çıxır. Keçən, məsəl üçün, bir ağaçdan 10 kilo yığmaq olurdusa, bu il 3 kilo, 2 kilo, o qədər, yəni 3 qat fərq edib. Yəni ki, aşağı qiymətlər yəni, bizi qane eləmir. Yəni, indiki vəziyyətə görə ən az 2-3 qat olmalıdır fındığın qiyməti. Amma fındıq emalı müəssisələri tam gücülü işləyirlər. Əsasən, ləpəni xam mal şəkildə ixrac edən bu müəssisələrdə fındıq qırılır, ləpə çeşidlənir və kisələrə doldurularaq ixrac edilir. Tədarikinə başlandığından etibarən artıq fındıq emalı müəssisələr də fəaliyyətə başlayıb. Belə ki, cari ildə fındıqçılıqda məhsuldarlıq az olmasına baxmayaraq, fındığın məhsulunun olduqca keyfiyyətli olduğu bildirilir. Bu isə son aylarda yığımdan əvvəl havaların isti keçməsi ilə əlaqələndirilir. Qeyd edək ki, ötən il 81.802 hektar fındıq bağından 75.409 ton meyvə yığılıb. Onun 56.580 tonu Şəki-Zaqatala bölgəsinin payına düşüb. Keçən il fındıq ixracından 120 milyon ABŞ dollarına yaxın gəlir əldə edilib. Fındıq bağlarında məhsuldarlığın az olması görünür, ixracı da təsir edəcək. Nigar Davudova, Rəşidə Zülfüqarova, Vüqar Mirzəyev, Astıvı Xəbər. Sonda sabahın hava proqnozuna nəzər salaq. Bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı proqnozlaşdırılır. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 13-17, gündüz 23-26 dərəcə isti. Dağlarda gecə 5-10, gündüz isə 10-15 dərəcə isti olacaq. Hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.